Bəs sizcə bu Zəngəzur dəhlizinin açılması hansı müddətdə ola bilər, açılacaqmı? Yenə də istəyirəm Azərbaycan Respublikası Prezidenti cənab İlham Əliyevin sözlərini biz belə deyək yadımıza salaq. O demişdi ki, üç tərəfli bəyannamənin bütün bəndlərini biz yerinə yetirəcəyik. Yəni Azərbaycan bu gün Zəngəzur dəhlizi ilə bağlı öz ciddi münasibəti bildirib. Ancaq ki, bizim ciddi münasibətimizi bildirməkdə elə bir ehtiyac yoxdur. Çünki bu dəhliz ancaq Azərbaycana bağlı deyil, bu dəhliz ancaq Ermənistana da bağlı deyil. Sadəcə Ermənistanın ərazisindən keçir və bu niyə problemli qalıb? Ona görə ki, Azərbaycanla Ermənistanın arasında hələ sülh müqaviləsi yoxdur. Biz hələ də müharibə şəraitindəyik. Ancaq ki, burada Rusiyadır, belə deyək ki, Çindir, Pakistandır, Hindistandır. Yəni, böyük dövlətlər, nəhəng dövlətlər bu orta dəhliz logistik yoluna maraq göstərirlər və bu dəhlizin məhz bu istiqamətdə keçməsini, bu məsələni qoyublar. Çünki bu sırf Azərbaycana bağlı olan məsələsi deyil. Sadəcə bu dəhlizin Azərbaycan üçün lazım olanı Naxçıvanla əlaqə yaratmaq üçün quru, belə deyək, yolla əlaqə yaratmaq məqsədi daşıyır. Digər tərəfdən bilirsiniz ki, İran buna müəyyən bir şəkildə belə deyək, öz münasibətini bildirirdi. Müsbət deyil idi onların münasibəti. Birincisi, bu siyasi bir addım idi. Yəni, Ermənistanı müəyyən bir şəkildə dəstəkləmək üçün, çünki Ermənistan Zəngəzur dəhlizinin açılması ilə bağlı problemlər yaradır. Digər tərəfdən İran öz ərazisindən belə deyək, alternativ bir dəhlizin açılması ilə bağlı çıxışlar edirdi və burada da bu İranın maraqları bununla da bağlı idi. Ancaq ki, Azərbaycan dövlətinin apardığı siyasət, diplomatiya sahəsində, o cümlədən İranla da hələ ki, Ermənistan bu mövqeyi tutub deyə Azərbaycan iki belə deyək ki, körpü həm dəmir yol, həm də ki, avtomobillər üçün Araz çayının üstündən körpülərin artıq inşası başlayıb. Bununla bağlı müqavilələr var hər iki tərəfdən. Ancaq ki, Zəngəzur dəhlizi, yəni mən demək istəyirəm ki, o körpülər hazır olandan sonra Azərbaycanın Naxçıvanla bağlılığı İran ərazisindən olacaq. Ancaq ki, mən deyərdim ki, bilirsiniz ki, Türkiyənin Xarici İşlər Naziri 2028-ci ildə Zəngəzur dəhlizinin açılacağı haqqında bəyan edib. Əgər bu Türkiyə bunu bəyan edibsə, deməli, burada müəyyən bir proseslər bundan bağlı, belə deyək, ləngisə də ancaq gedir. Mənə elə gəlir ki, Zəngəzur dəhlizinin bugün bu formada, belə deyək, aktiv olmaması siyasi məsələdir. Digər tərəfdən də o Zəngəzur dəhlizinə kim, belə deyək, nəzarət edəcək. Üç tərəfli bəyannamədə Paşanyanın özünün də qol çəkdiyi sənəddə oraya Rusiyanın FSB-si nəzarət etməli idi. Hələ ki, sənəd değişməyib. Düzdür, hələ ki, ritorikada müəyyən bir değişiklik var. Ancaq ortada sənəd var, o sənəd değişməyib. Bununla bağlı hamısı bu istiqamətdə gedir və əlbəttə Qərb, ABŞ, Rusiya ilə maraqları Cənubi Qafqazda və digər yerlərdə nətər toqquşursa, indi Cənubi Qafqazda da toqquşur. Və bunlar həmən hər iki tərəf, belə deyək, Rusiyada yetərli qədər Ermənistanlar rıçaqları var. Qərb də, ABŞ da Ermənistana müəyyən bir şəkildə havadarlıq eləməyə çalışırlar və belə olduğu halda öz maraqlarını burada təmin etmək üçün sadəcə bu proses biraz müəyyən bir şəkildə öz həllini tapana qədər ancaq ki, Zəngəzur dəhlizin açılmasında Azərbaycan dövlətinin belə deyək ki, inamı var və düşünürəm ki, bu gec-tez həyata keçəcəkdir.